Üçüncü fesil. Biliyi istifadə etmək. Öyrəndiyimiz biliyi lazım olan vaxt necə yada sala bilərik? Hafizəmizdə ilkin qeydlərin aparıldığı vaxtlarda yaranan unudulmalar kimi yaxşı öyrənilməmiş məlumatlar da zamanla yaddan çıxa və ya xatırlana bilməyəcək qədər zəifləyə bilər. Bunu aradan qaldırmaq üçün məlumatın beyində saxlanma müddətində tez-tez təkrar etmək lazımdır. 1. Biliyin beyində saxlanma müddəti. Daha əvvəlki fəsillərdə bəhs olunanlardan yəqin ki xəbərdarsınız. Duyğu orqanlarımız tərəfindən dərk olunan məlumatlar öncə duyğusal hafizə adlandırılan çox qısa müddətli hafizədə yerləşdirilir. Bu proses təxminən 20 saniyə davam edir. Bu müddət ərzində oxuduğunuz bir cümlənin içərisində yazılanlar beyninizdə öz əksini tapır və biz cümlənin mənasını başa düşürük. Telefon kitabçasından götürdüyünüz bir telefon nömrəsini telefonda yığana qədər yadda saxladığımız zaman çox qısa müddətli hafizəmizdən istifadə edirik. Bu mərhələlərdən keçən biliklər 20-30 dəqiqə arasındakı qısa müddətli hafizəyə göndərilir. Bu hafizəyə başqa adla işlək hafizə də deyilir. Yəni, bilikləri yaddaşa aparıb qeyd edən, yaddaşla əlaqəli məlumatların əks olunduğu və xatırlandığı mərhələdir. Bu mərhələni də keçən biliklər uzun müddətli hafizəyə yerləşdirilir. Başqa sözlə desək, bu mərhələdə biliklər qaraçı həyat tərzindən əl çəkərək yaddaşda yerləşir və sahibinə lazım olacağı vaxtı gözləyir. Yaddaşın bütün bu mərhələlərində unutma prosesi də davam edir. Unutmaq, yaddan çıxartmaq təbii bir prosesdir və əgər öyrəndiyiniz bilikləri tez-tez təkrar etməsəniz, öyrəndiklərinizi təxminən 80% bir sutka ərzində yaddan çıxacaqdır. Bunun qarşısını almağın yeganə yolu doğru öyrənmə metodundan istifadə etməkdir. Hansı məlumatı necə yadda saxlayacağınız haqqında bundan əvvəlki fəsillərdə öyrənmiş olmalısınız. Öyrənib qurtardıqdan sonra 10 dəqiqə ərzində etdiyiniz təkrar mövzunu daha çox yadda saxlamağa köməkdir. Mövzunu unutmamaq üçün təkrarı tez-tez etməlisiniz. Yəni, öyrənmə ilə təkrar paralel getməlidir. Professor Acar Baltaş Üstün Uğur adlanan kitabında bu vəziyyət haqqında belə yazır. Xatırlamaqda çətinlik çəkirsinizsə, mütəmadi təkrarlardan ibarət bir proqram tərtib etməlisiniz. Məsələn, ilk təkrarı 20-40 dəqiqəlik bir öyrənmə prosesinin sonunda etməlisiniz. Bu təkrar 10 dəqiqə davam etməlidir. Belə təkrar yadda saxlanılacaq söz miqdarını eyni səviyyədə saxlamağa kömək edir. İkinci təkrar isə 24 saatdan sonra 2-4 dəqiqə müddətində edilməlidir. Bundan sonra bilik hafizədə 1 həftə yaxın müddətə saxlanılır və 2 dəqiqə davam edən 3-cü təkrar edilir. 4-cü təkrar isə 1 aydan sonra 2-4 dəqiqəlik müddət ərzində edilir və biliklər uzun müddətli hafizəyə göndərilir. 2. Hafizəyə həkk olunmuş biliyin xatırlanma müddəti. Xatırlanma hafizəyə yerləşdirilmiş biliklərin lazım olan vaxtda və lazım olan yerdən çağırılaraq istifadə olunmasıdır. Bir bilik hafizəmizə həkk olunduğu halda onu xatırlamaya bilərikmi? Əlbəttə, belə bir şey mümkündür. Hafizəmizə biliklərin bir sistem üzrə yerləşdirilməməsi onları xatırlamağa mane olur. Bu zaman beynimizdəki biliklər bir-birinə qarışır. Eyni zamanda hafizənizdə olsa belə, mütəmadi təkrar etmədiyinizdən həmin biliklər lazım olan anda dilinizin ucuna qədər gəlsə də onu xatırlaya bilmirsiniz. Bütün bu prosesləri kompüterin dili ilə necə başa sala bilərik? Hafizəyə nə isə həkk etmək kompüterdə hər hansı bir mövzuya aid fayl yaratmağa bənzəyir. Bir fayl açarkən ona bir ad da verirsiniz. İkinci mərhələ isə o faylın yadda saxlanılmasıdır. Bu mərhələdə siz həmin faylı yaddaş diskinə göndərirsiniz. Üçüncü mərhələ isə o fayla ehtiyacınız olduğu zaman onu tapıb ortaya çıxartmaqdır. Hər hansı biliyi yada salmaq üçün həmin biliyin nədən ibarət olduğunu və harada saxlanıldığını bilmək kifayətdir. Bura qədər daha çox öyrənənlərin nə etməli olduğu haqqında danışdıq. Hafizədə yerləşdirilərkən öyrəndiyiniz biliyin nə dərəcədə çətin və asan olmasının da əhəmiyyəti böyükdür. Bəzi mövzular daha asan, bəziləri isə çətin xatırlanır. Bəs onda bunlar hansılardır? Tez unudulub çətin xatırlananlar. Bütün məzmununu dərk etmədiyiniz mövzular, rəqəmlər və adlar.
şuursuz olaraq təsadüfən öyrəndikləriniz, fasilə vermədən uzun müddət işləyərək öyrəndikləriniz, təkrar etmədiyiniz, xoşbəxt olmadığınız vaxtlarda öyrəndikləriniz, İstəməyərək məcburiyyət qarşısında öyrəndikləriniz, üzərində düşünmədən əzbərlədikləriniz, inandıqlarınıza zid olanlar, abstrakt və bir-biri ilə əlaqələndirilməyən məlumatlar, yuxusuz olduğunuz vaxt öyrəndikləriniz, lazımsız olacağına inandığımız məlumatlar, gərgin olduğunuz vaxtlarda öyrəndiyiniz məlumatlar. Xatırlama əlaqələri zəif olan məlumatlar. Passiv dinləyərək öyrəndiyiniz məlumatlar. Asan xatırlanıb daha az unudulanlar. İnsanların başa düşdüyü hesab edilən, lakin tamamilə dərk edilməmiş məlumatlar. Duyğulu anlarımız, xoş xatirələr, şüurlu şəkildə hafizəmizə həkk olunan məlumatlar. Tez-tez təkrarladığımız məlumatlar. Xoşbəxt və əhvalımız yaxşı olarkən öyrəndiklərimiz. İstəyərək, həvəslə və yüksək motivasiya ilə öyrənilən biliklər. Düşünərək öyrəndiklərimiz. Düşüncələrimizlə üst-üstə düşən məlumatlar. Həmişə eyni vaxtda və eyni yerdə öyrənilən məlumatlar. Müsbət, qeyri-adi, qəribə və rəngarəng biliklər. Dəqiq əlaqələr yarada biləcək vizual məlumatlar. Yatmamışdan qabaq və oyandıqdan dərhal sonra öyrəndiyimiz biliklər. İnsanı uğura istiqamətləndirən biliklər. Maraq və bilik dairəmizə aid olan məlumatlar. Harada, nə vaxt və necə istifadə ediləcəyi bəlli olan məlumatlar. Gərgin olmadığımız vaxtlarda öyrəndiklərimiz. Əhəmiyyətli olduğunu düşündüyümüz biliklər. Aktiv dinləyərək öyrəndiyimiz biliklər. Biliyi hafizəmizə doldurmaq yox, ondan istifadə etmək insana uğur gətirir. Bura qədər danışılanlardan nə qədər çox bilik öyrənsəz və yadda saxlasaz, bir o qədər də uğurlu və mədəniyyətli olduğunuzu düşünərsiniz. Belə düşünməyiniz ənənəvi təhsil sistemimizə görə düzgün ola bilər, amma müasir dünyamızda beyində çox bilik daşımaq artıq üstünlük hesab olunmur. Çünki beyində çox bilik daşımaq yox, ondan istifadə etmək böyük üstünlükdür. Biz internet axtarış saytları vasitəsilə istədiyimiz məlumatı istədiyimiz vaxt tapa bilirik. Biliyin doğru ünvanını bilmək, ehtiyac olan vaxt onu haradan tapa biləcəyimizi asanlaşdırır. Hafizənizdə daşıdığınız bilik deyil, bu biliyi istifadə edərək düşündüyünüz fikirlər və layihələr sizə uğur gətirəcəkdir. Hafizə gücü qədər yaradıcı düşünmək və intellektual istehsal gücü də əhəmiyyətlidir. Biliyi hafizəyə həkk etmək məqsəd deyil. Çoxlu düşünmək və ağıllı davranmaq üçün bir vasitədir. Biliklərini uğura çevirmək hər bir kəsin öyrənməsi lazım olan bir sənətdir. Beynimizi öyrənməyə hazırlamaq üçün lazım olan isinmə hərəkətləri hansılardır? Bir çoxumuz beynimizin sadəcə 3-5%-ni istifadə etdiyimizi, daha çox faizini istifadə etsək, çox böyük işlər görə biləcəyimizi düşünürük. Nədənsə həmişə daxilimizdə yatan bir divin olduğuna inanırıq. Daxilimizdəki bu divdən beynimizdə də var. Əslində div deyə adlandırdığımız şey cəmlənmiş beyin gücüdür. Beynimiz bütün diqqətini bir nöqtəyə cəmləyəndə div kimi güclü olur. Necə ki, günəşin ışığını pəncərə şüşəsi əks etdirir. Linza ışığı toplayıb bir ağac yandıracaq qədər yandırıcı güc əldə edir. Dağınıq və diqqətsiz beyin pəncərə şüşəsi kimi gücsüzdür. Bir istiqamətə yönəlmiş beyin gücü isə Linza kimi yandırıcı və təsirlidir. Beynimizdəki gücü idarə etmək üçün etməli və etməməli olduğumuz qaydalar vardır. Beynimizdəki div bizdən nə istəyir? 1. Beyin ondan tam, dəqiq və qısa olaraq nə istənildiyini bilmək istəyir. Daxilinizdəki divin istədiyiniz hər hansı bir işi etməsi üçün əvvəlcə sifarişlərinizi tam və dəqiq olaraq verməlisiniz. Yəni ona, mənə yemək üçün nəsə gətir deməməlisiniz. Mənə hamburger gətir deməlisiniz. İstədiyiniz nə qədər dəqiq olarsa, beyniniz də sizə o qədər sürətli cavab verəcəkdir. 2. Beynimiz rəngarənglik və müxtəliflik
tələb edir. Uzun müddət darıxdırıcı bir mövzu ilə maraqlansanız, beyninizin gücü zəifləməyə başlayacaqdır. Sıradan, adi, monoton bir işi uzun müddət davam etdirsəz, beynimiz yorulmağa başlayar. Beyin əzələ gücü ilə işləmədiyinə görə fiziki mənada yorulmur. Beynin yorğunluğu monotonluqdan qaynaqlanır. İnsanları hipnoz etmək yolu ilə yatırtmaq üçün bir obyektə uzun müddət baxmağa məcbur edirlər. Uzun müddət eyni şeyə baxan beyin yorulur və yuxulu vəziyyətə bənzəyən bir hala düşür. Eyni ilə bir çox insana darıxdırıcı və monoton iş gördükləri zaman hipnozda olduğu kimi yavaşlamağa başlayır. 3. Beynimiz həm də bizdən məqsəd tələb edir. Beyin gücünü zəiflədən və ya israf edən şey həmin beynin sahibinin məqsədinin olmamasıdır. Daxilimizdəki div, İstəmə məndən nə istəyirsən deyəndə, siz də ona ürəyim heç nə istəmir desəniz, sizin haqqınızda nə fikirləşər? Beynimiz bu cəhətdən itə bənzəyir. Başlıq atmaq üçün bacara bildiyiniz qədər uzağa sümük atmalısınız. Əks tədqirdə geri gəlib sizi narahat edər. Çox ağıllı, yüksək enerji insanları xəbərdar etmək istəyirəm. İnsan beyni ya inşa edib yaradır, ya da istifadəyə yararsız edir. Əgər ona inşa edə biləcəyi bir hədəf verməsəniz, çevrilib sizi məhv edər. Bir qabla dolu kəskin iyili sirkə kimi. Onun içərisinə əridəcək bir şey qoymasanız, qaba zərər verər. Gücü nə qədər kəskindirsə, o qədər zərər verər. Böyük həvəslə istədiyi bir hədəfi olmayan ağıllı və yüksək enerjili bir çox insanın bütün zəkasının onun zərərinə çevrilməsinin, dərin kədərə, depressiyaya düşməsinin dəfələrlə şahid olmuşam. Bu kitab beynin öyrənmə səviyyəsini tənzimləyir. Hal-hazırda üzərində işlədiyim digər bir kitabımda beynin başqa əlamətləri haqqında araşdırmalar aparıram. İndi isə əsas mövzuya qayıdaq və beynimizi öyrənmə prosesinə necə cəlb edə biləcəyimiz haqqında danışaq. Beyin də bir avtomobil kimidir. Mövzuya qarşı laqeyd olduğunuz vaxtlarda motoru qızdırmaq lazımdır. Avtomobil motorunun soyuq havada bir müddət işlədilərək istidilməsi kimi insan beyni də öyrənmə prosesinə əvvəlcədən hazırlanmalıdır. Bu hazırlığın əhəmiyyətini bir Çin atalar sözündə belə ifadə edirlər. Ən çox irəliyə gedən ox, ən çox geriyə dartılmış yaydan çıxır. Atlar yarışdan, manekenlər podiuma çıxmamışdan, boksçular ringdən, sahibkarlar isə iş görüşmələrindən qabaq bəzi isinmə hərəkətləri edirlər. Yazıçılar isə nəsə yazmamışdan əvvəl bir sıra ritualları yerinə yetirir, yəni yazıya zehni hazırlıq edirlər. Burada hazırlıq etməkdə məqsəd beyni və bədəni o işə hazırlamaqdır. Bir insanın özünü öyrənməyə hazırlamasının iki tərəfi vardır. Birincisi fiziki hazırlıq, ikincisi isə zehni hazırlıqdır. Bütöv bir hazırlıq üçün həm fizioloji bədən, həm də psixoloji beyin hazırlıq tələb olunur. İndi biz bu iki hazırlığın nədən ibarət olduğunu öyrənək. Birinci, öyrənməyə fizioloji hazırlıq necə aparılır? Burada əsas məqsəd bədəni öyrənməyə hazır vəziyyətə gətirməkdir. Bir insanın ən yüksək potensial gücünə nail olması üçün ruhu və bədəni buna hazır olmalıdır. Bunlar qarşılıqlı fəaliyyət göstərirlər. Beyin düşüncə gücü və vücud quruluşu ilə bədənə nəzarət edər. Bədən də reaksiya vasitəsilə beynimizə təsir edər. Bədənimizi bizi dəstəkləyəcək və gücləndirəcək səviyyəyə gətirməyin bəzi yollarını araşdıraq. Vücudunuzu düzgün formada saxlayın. Hər vücud hərəkətinin, yəni formasının beynə təsiri var. Bədəniniz hansı formadadırsa, beyninizə də elə təsir edir. Məsələn, indi çiyinləriniz aşağı əyilmiş vəziyyətdəsinizsə, bunun beyniniz üçün mənası yorğunluqdur. Beyin bu mesajı alan kimi yuxulamağa başlayır. Əgər indi siz istəsəniz, kürəyinizi düz tuta, onurğa sütununuzu düzləşdirə, başınızı yuxarı qaldıra, 5 dəfə dərindən nəfəs alaraq özünüzü canlandıra bilərsiniz. Belə etməklə siz bədəninizi bir müddətliyinə müsbət enerjili vəziyyətə gətirmiş olursunuz. Yaxşı nəticə əldə etmək üçün yaxşı da başlanğıc lazımdır. Əgər uzanaraq kitab oxuyursunuzsa, bunun sizə faydası olmayacaqdır. Oxuduğunuz vaxt ərzində duruşunuz dəyişə bilər. Amma ən azından siz oxumağa duruş tərzi ilə başlamalısınız. Sağlamlığınıza və qidalanmanıza fikir verin.
İnsanın çox ac və ya çox tox olması öyrənmək baxımından heç də yaxşı hal deyil. Əgər siz çox açsınızsa, oxumaqda çətinlik çəkəcəksiniz. Çünki bu zaman beyin mədənizdən gələn aclıq siqnalına diqqətini yönəldir. Çox tox olduqda isə vücuddakı qanın tənzimlənmə sisteminə maneə yaratdığına görə öyrənmə performansı aşağı düşər. Nə qədər yediyiniz kimi, nə yediyiniz də öyrənmə səviyyəsinə təsir edir. Həmçinin sağlamlığa zərərli olan çox yağlı, turş yeməklər də öyrənməyinizi çətinləşdirir. Yedikləriniz qədər içdikləriniz də öyrənmə keyfiyyətinizə təsir edir. Portağal suyu kimi meyvə suları ilə qidalansanız daha yaxşı olar. Təəssüf ki, bir çoxumuz çay və qəhvə kimi kafein təsiri ilə əvvəlcə zehnimizi açan, amma çox içildikdə bir müddət sonra zehnimizi açmaq əvəzinə yuxu gətirən içkilərdən istifadə edirik. Doğru olanlarla vərdişlərimiz zid ola bilər. Gözləməyimiz lazım olan qaydalar hansılardır? Çox deyil, müxtəlif yeməklər yeyin. Əgər çox yaşamaq istəyirsinizsə, daha az yeyin. Can boğazdan keçir. Çoxlu tərəvəz və meyvə yeyin. Kökəlməmək üçün isə axşam saat 6-dan sonra yemək yeməməyə çalışın. Öyrənməyinizi təmin edən əsas orqanlardan biri də gözlərdir. Çox kitab oxuyan insanların müəyyən olunmuş vaxtlarda göz müayinəsindən keçməsi məsləhətdir. Müdriklər insanların sağlamlıq mövzusundakı xətalarını iki cümlə ilə belə ifadə edirlər. Birincisi, sağlamlığımızı özümüzü ən sağlam hesab etdiyimiz vaxtda itirərik. İkincisi, insanlar əvvəlcə pul qazanmaq üçün sağlamlıqlarını itirirlər, daha sonra isə sağlamlıqlarını geri qaytarmaq üçün pullarını xərcləyirlər. Uğurlu öyrənmək üçün sadəcə fiziki sağlamlığınızı deyil, eyni zamanda ruh sağlamlığınızı da qorumalısınız. Ruh sağlamlığı olmayan bir insan nə qədər öyrənə bilər ki? Sağlam hafizə yalnız sağlam beyində olar. Fiziki hərəkətlərlə öyrənmə keyfiyyətinizi artırın. Kitab oxuduğunuz zaman uzun müddət eyni formada dayandığımız üçün əzəllərimiz gərilir və bədəndə qanın dövr etməsi azalır. Bu da beyinə qanın az getməsi deməkdir. Bunun nəticəsində öyrənmə, düşünmə və danışma keyfiyyəti azalır. Oxumağa başlamamışdan qabaq və oxumağa fasilə verdiyiniz zaman oxuma gimnastikası etməyiniz faydalı olardı. Bu, oxuduğumuz vaxt ərzində hərəkətsiz qalan orqanlarımızı işlətmək üçün faydalıdır. Bəs onda oxuma gimnastikasının əsas hərəkətləri hansılardır? Məsələn, ayaqlarınızla yerə S yaza bilərsiniz. Başınızla havaya 8 yaza bilərsiniz. Qollarınızla uçmaq istəyirmiş kimi hərəkətlər edə bilərsiniz. Aparılan bəzi araşdırmalar insan beyninin ayaq üstə dayandığı vaxt oturduğu vəziyyətinə baxanda 10-15% daha yaxşı işlədiyini ortaya çıxarmışdır. Bu təsadüfi deyildir, çünki yeriyərkən vücuddakı qanın dövr etməsi də sürətlənir. Zənnimcə müdrik Sokrat bunu kəşf etmişdi, çünki heç vaxt oturaraq dərs deməzdi. Həmişə çərtgələrini belinə alaraq dərs keçərdi. Öyrəndiyimiz vaxt ərzində mütəmadi fasilələr verib, arada mütləq oturduğumuz yerdən qalxıb gəzməyimiz vacibdir. İkinci, öyrənməyə psixoloji hazırlıq. Bədənimiz kimi beynimizi də öyrənməyə hazır vəziyyətə gətirməliyik. Öyrənməyə həm də psixoloji olaraq hazırlaşmalıyıq. Bəzən insan beyni təbii olaraq öyrənməyə hazır olur. Məsələn, səhər erkən saatlarda beynimiz daha çox öyrənməyə meyillidir. Səhər saatlarından başqa vaxt isə insan yalnız maraq göstərdiyi mövzuları zehni cəhətdən daha yaxşı qavrayır. Bununla bərabər maraq dairənizə daxil olmayan, amma öyrənmək məcburiyyətində qaldığınız mətnlərə qarşı zehni hazırlıq etmək lazımdır. Zehni psixoloji hazırlığın məqsədi beyni biliyi qavrayacaq hala gətirməkdir. Beynimizi öyrənməyə hazır hala gətirmək üçün aşağıdakı sualların cavabı üzərində düşünməliyik. Birinci, tam olaraq nə öyrəniləcək? İkinci, bunu öyrənməkdə məqsədiniz nədir? Üçüncü, bu mövzunun qəribə tərəfi hansıdır? Dördüncü, bu mövzunun əhəmiyyəti nədən ibarətdir? Beşinci, bu mövzunu ən yaxşı formada necə öyrənə bilərik? Altıncı, haradan başlamalıyıq? Zehni psixoloji hazırlığın iki kritik ünsürü vardır. Hazırlaşmaqda məqsəd bu iki ünsürü ortaya çıxartmaqdır.
Birinci, motivasiyanı müəyyənləşdirmək. Burada məqsəd öyrənməyə həvəs oyatmaqdır. İkinci, diqqəti cəmləmək. Burada məqsəd isə sadəcə o mövzu ilə maraqlanmaqdır. Uğurlu öyrənməyin psixoloji təməli öyrəniləcək mövzuya qarşı istək və maraq oyatmaqdır. İstək və maraq özü ilə bərabər diqqətli olmağınızı da təmin edəcəkdir. Əslində, hər bir mövzunun maraqlı və cəlbedici tərəfi vardır. Hətta riyaziyyatı belə bura aid etmək olar. Hər nə qədər bu fənni sevməsək belə dünyada riyaziyyatı sevən milyonlarca insan var. Einstein kimi ağlı bir insanın fizika və riyaziyyat elminə aşiq olması haqqında nə deyə bilərsiniz? O halda sevilən və sevilməyən dərs yoxdur. Onlara bu adı məhz biz veririk. Əgər siz riyaziyyata bir riyaziyyat professorunun gözü ilə baxsaydınız, bəlkə siz də riyaziyyatı sevə bilərdiniz. Əslində, bir dərsi sevmək də lazım deyil. Siz lazım olanı etməlisiniz. Sevmədiyiniz bir dərs sizin həyatdakı məqsədlərinizə çatmağınıza mane olursa, etməli olduğunuz tək şey o maniyəni aradan qaldırmaqdır. Bir maniyədən keçməyin ən yaxşı yolu onu keçməyə çalışmaqdır. O dərsi tam öyrənmədiyiniz müddətdə siz ona yenidən qayıtmalı olacaqsınız. Qarşınıza çıxan maniyələrlə mübarizə aparmağınızın heç bir mənası yoxdur. Onlardan qurtulmağın yeganə yolu sadəcə onun üzərindən keçməkdir. Beyninizi öyrənməyə hazırlamaq üçün edə biləcəyiniz başqa üsullar da var. Oxuyacağınız mövzunun çərçivəsini əvvəlcə beyninizə yerləşdirin. Siz nə vaxtsa neçə metr qaçacağınızı bilmədiyiniz bir yarışa getmisinizmi? 100 metr mi, yoxsa 1000 metr mi qaçacağınızı bilmədiyiniz bir yarışda nə edərsiniz? Oxumağa başlayarkən nəyi, hara qədər, nə qədər müddətdə oxuyub bitirməli olduğunuzu planlaşdırmasanız, beyniniz də neçə metrlik qaçış yarışına qatıldığını bilməyən bir atlet kimi qərarsız qalar. Həm də enerjisini düzgün bölüşdürə bilməz. Nə etməlisiniz? Öyrənməli olduğunuz mövzunu açın. Əvvəlini, sonunu, mətnin nə haqqında olduğunu, əsas və əlavə başlıqları, nə qədər müddətə bitirə biləcəyinizi müəyyən edin. Öyrənəcəyiniz müddəti müəyyən etməyin faydası öyrənmə keyfiyyətinizi və özünüzə verdiyiniz sözü yerinə yetirmə bacarığınızı tənzimlənə bilən formaya salmaqdır. Öyrənəcəyiniz mövzuya dair istək və maraq yaradın. Beynimizin bir süngərə bənzədiyini düşünsək, maraq və istək yaratmaq süngəri sıxmağa bənzəyər. Bir süngəri sıxdıqdan sonra suya atsanız, daha çox miqdarda suyu özünə çəkməyə çalışar. Yaxşı, bəs onda beyində istəyi və marağı necə yaradaq? Bir mövzunu özümüz üçün necə maraqlı edə bilərik? Bəzi insanlar anadan gəlmə hər şeyə maraqlıdırlar. Hər şeyi bilməyi, başa düşməyi, dərk etmək istəyirlər. Belə insanların işi daha asandır. Bəzilərinin marağı isə sadəcə hərəkətə keçməyi gözləyər. Əgər anadan gəlmə hər şeylə maraqlanan deyilsinizsə, qarşınızdakı mövzu marağınızı cəlb edə bilmirsə və sizə həmin mövzunu marağınızı oyadacaq şəkildə danışan adam yoxdursa, o zaman öz marağınızı özünüzün yaratmağınızdan başqa çarə yoxdur. Bunu etməyin yolu mövzunun ən maraqlı tərəflərini şüurlu formada axtarmaqdır. Tarix dərsində İstanbulun fəthini öyrəndiyiniz zaman darıxdığınızı düşünək. İstanbulun fəthinin qəribə və karikaturaya oxşar tərəflərini axtarmağa qərar vermisiniz? Gəmilərin qurudan üzməsinə nə deyirsiniz? Hadisələrin arxa planında nələrin olduğunu bilmək istəyirsiniz? Məsələn, gəmilərin tarlalardan sürdürülməsini görən ətrafdakı uşaqlar nələr düşünürlər görəsən? Gəmini çəkənlər, gəmini çəkdirənlər haqqında nə düşünürdü? Gəmini çəkənlər niyə gəmiləri qurudan apardıqlarını bilirdilərmi? Bir mövzunu özünüz üçün qeyri-adi və başa düşülə biləcək formaya gətirmək istəyirsinizsə, o mövzunu özəlləşdirin. Mövzunun içərisinə insani duyğuları və gündəlik işlərinizi qatın. Özünüzü hadisələrin içindəymiş kimi görün. Bu, oxuma sürətinizi azaldar, amma eyni zamanda da qavrama səviyyənizi artırar. Nəyi daha əvvəl oxumağınız üçün nə etmək lazım olduğu barədə qərar verin. Mövzunun əhəmiyyətini müəyyən edin. Nə isə oxuyarkən, təbii ki, əvvəlcə bunu etmək mənə nə qazandıracaq deyə fikirləşirik. Əgər tələbəyiksə, adətən ağlımıza gələn ilk cavab, bunlar həyatda heç nəyə yaramır cavabıdır.
dünyanın dört bir tərəfində olan bütün ölkələrdə istifadə olan tədris planları demək olar ki, həmişə tənqid edilir. Onlara lazımlı bilikləri qoyub, əhəmiyyətsiz şeyləri öyrətməyi irad tuturlar. Neyin gərəkli, neyin gərəksiz olmasına qərar verməyin dəqiq bir yolu tapılmadığı üçün, daha pisi isə tapılmayacağı üçün bu mübahisə həmişə davam edəcək. Bu arada da şagird və tələbələrin bəziləri uğurla, bəziləri isə uğursuzluqla bu təhsil sistemini bitirəcəklər. Uğur qazananlar isə məktəbdə öyrəndikləri ilə deyil, fərdi olaraq öz-özlərinə əlavə materiallar öyrənərək buna nail olurlar. Mən bu mövzuya başqa bir tərəfdən və prizmadan baxıram. Məktəbdə öyrəndiyimiz mövzulardan daha çox o mövzuları öyrəndiyimiz zaman göstərdiyimiz cəhdlərlə inkişaf edən beyin əzəllərimizin bizi uğura apardığına inanıram. Boş-boşuna qayıqda kürək çəkmirsiniz. Həmin anda sizin qol əzəlləriniz inkişaf eləyir. Məktəbdə öyrədilən mövzuların əhəmiyyətini və yararını düşünərkən tələsmək lazım deyil. Tələsməyiniz uşaqların ataları haqqında fikirlərinə bənzədilir. İnsanların əksəriyyətini 5 yaşlarında olarkən atam hər şeyi bilir. 20 yaşlarında olarkən atam heç nəyi bilmir. 40 yaşlarına çatanda atam az da olsa bilirmiş. 50 yaşlarında isə atam bu qədər şeyi haradan bilirmiş dedikləri məlumdur. Nəticə olaraq öyrənilməyə çalışılan bir mövzunun əhəmiyyətini və həyatdakı məqsədlərinizə çatmağınızda işə yarayacağını düşünməyiniz bütün diqqətinizin o mövzuya yönəldilməsinə səbəb olacaqdır. Hazırlıq prosesinə çox delişib qalmayın. Hərəkətə keçin. Hazırlıq məqsəd deyildir. Hədəfinizə çatmaq üçün bir vasitədir. Hazırlıq müddətinizi mütləq praktik olaraq keçirməlisiniz. Düşüncələr hərəkətə keçəndə varlıq dəyəri qazanır. Bir çox insan üçün problem plan qurmaq deyil, plana uyğun olaraq hərəkət edə bilməməkdir. Planlaşdırma və hazırlıq etməliyik. Amma təkcə bunlarla da kifayətlənməməliyik. Bizə plan qədər plov da lazımdır.